ə üzr xaxlıqla e, bağlı səmimi peşmançılıq ifadə edən video görüntülərin çəkilməsi, yayılması məsuliyyəti xətaya yol verən şəxslərin öz istək və niyyətləri ilə bağlıdır. Yəni məcburiyyət yoxdur. Bu. Məcburiyyət yoxdur. Hansısa bir məcburiyyət prosessual tədbir də yoxdur. Qanunvericilik bununla bağlı xüsusi norma müəyyən etməyib ki, bu şəxs əmin əraziyə keçibsə, bununla bağlı ə, mütləq qayda video görüntüsü çəkilib paylaşılmalıdır. Ancaq ə, müəyyən ə, şəxslər var ki, əməlində ə, inzibati xəta tərkibi, cinayət tərkibi olduğu halda və ya hərəkəmləri hansısa formada ictimai rezonansa səbəb olduqda həmin şəxslər özlərinin təşəbbüsü olur ki, məs öz əməlini adekvat olaraq hansısa bir ə, biəçi e, özünə məxsus kiminsə təqdir etməsi, kiminsə e, hörməstə ifadə edən video görüntülər. Eləcə də başqa-başqa e, mahiyyətindən aslı olmurlar. Onu sosial şəbəkələrdə yayıbsa və bu əməlinə paralel olaraq, əməlinə adekvat olaraq təklif edir ki, etmişəm bu əməli Bəli. və mən buna adekvat olaraq e, cəmiyyətdən Üzrxaqlıq və peşmançılığımı ifadə edən e, video görüntünün çəkilməsinə etiraz etmirəm. Və bu halda həmin o video görüntünün çəkilməsinə heç bir halda qadağa qoyula bilməz və qanunvericilik də bunu qadağa xüsusi qoyub sanksiyalaşdırmır. Və burada hansısa bir məcburiyyət tədbiri yoxdur.